Ölkəmizdə dövlət vətəndaşın dostudur. Bəli, bu sözləri əbəs yerə demirik. Minlərlə insanın cəlb olunduğu işsizin dostu proqramı ilə xeyli sayda vətəndaşımız işlə təmin olunub. Bu hansı işlərdir? İşə götürülən zaman hansı kriteriyalara diqqət olunur? Süjet izləyə ətraflı biləcəyik. Prezident İlham Əliyevin təşəbbüsü əsasında həyata keçirilən işsizin dostu proqramı çərçivəsində daha 5000-ədək işsiz və iş axtaran şəxs haqqı ödənilən ictimai iş yerləri ilə təmin edilib. Beləliklə, proqram əsasında işlə təmin olunanların sayı 35000-ə çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Xidmətinin rəis müavini Cəmaləddin Quliyev deyir ki, artıq proqram gözlənilən nəticəsini verməkdədir. Haqqı ödənilən ictimai işlər əsasən rayonlarda parkların, küçələrin təmizlənməsi, dalanların təmizlənməsi, təmir tikinti işlərinin həyata keçirilməsi və s. işlər üzrə həyata keçirilir. Haqqı ödənilən ictimai işlərə cəlb olunmaq üçün bildiyiniz kimi Dost Agentliyi nəzdində Dost İş MMC yaradıldı. Kvota başa çatandan sonra əlavə olaraq 8000 yeni iş yeri əlavə olundu. Hal-hazırda 2000 cəmi 2000 yer qalıb. Ödənişli ictimai işlərə cəlb edilərkən həmin şəxslərin hər biri ilə əmək müqaviləsi bağlanılır və onların sosial sığorta sistemi ilə əhatə olunmasına, nəticədə gələcək pensiya hüquqlarının yaranmasına və mövcud olan fərdi hesablarında pensiya kapitalının artmasına imkan yaradır. Uşaq dardım, işləmək istəyirdim. Getdim, müraciət elədim, bir 10 gündən sonra zəng elədilər. Getdim yanlarına, bağbanlıq işi verdilər mənə, ağaçdan dibini sulamaq, qazonluğu baxmaq. Məqbilə imzaladım, göbəyə götürdülər mənə işe. Mənə iş lazım oldu, getdim məşğulluq idarəsinə, orada dedim ki, təhsilim zadım yoxdur da, burada iş verdilər mənə, işləyirəm. Təmizliyə baxıram. İşsizin dostu layihəsinə digər dövlət qurumları da laqeyd qalmır. İri dövlət şirkətləri tərəfindən də bura maraq göstərilir. Buna misal olaraq Dövlət Neft Şirkəti, Azərenerji, Azərişıq, Ekologiya Təbii Səhvətlər Naziri və digər qurumlar tərəfindən bu işlərin həyata keçirilməsi üçün sifarişlər qəbul olunur. Dövlət Məşğulluq Mərkəzləri tərəfindən göndərişlər verilir. Qeyd edək ki, İşsizin Dostu proqramına yalnız rayon üzrə məşğulluq mərkəzlərində iş axtaran və işsiz kimi müraciət edənlər cəlb olunur.